izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Lavrov İrəvana Paşinyan ve Sarkisyan'dan kapitulyasiyanı şəxsən qəbul etmək üçün gəlmişdi. Oxu24.com axar.az'a istinadla xəbər verir ki, bu iddia ilə lragir.am saytı çıxış edib. Paralel olarak Moskvada təbliğat səviyyəsində məsuliyyətin ermənilərin üzərinə atılması davam edir. Şəxsən Prezident Putin artıq bir neçə dəfə Ermənistanı qınayıb ki, onun Qarabağı tanımamasına görə o, Qarabağı Azərbaycan ərazisi sayır. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı isə buranı məsuliyyət zonası saymadığı üçün kömək edə bilməyib. Qarabağ Prezidentinin müşaviri vəzifəsini tutan şəxsi isə bəyan edir ki, Qarabağın beynəlxalq aləm tərəfindən tanınması Rusiyanın maraqlarına ziddir və ona qarşı sui-qəsddir. Böyük ehtimalla Moskva Türkiyə ilə birgə sentyabr müharibəsini planlayaraq reallaşdırıb ki, Lavrov planını həyata keçirsin deyə məqalədə iddia edilib. Sayt həmçinin Moskvanın bunun vasitəsilə Ermənistana Ankara ilə birbaşa diyalog başlatmaqdan başqa şans qoymadığını bildirib. Məqalədə qeyd edilib ki, son müharibədən sonra Ermənistan üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı artıq yoxdur. Ermənistanın kapitulyasiyası erməni xalqının son 100 ildəki tarixinin ən biabırçı səhifəsidir. Oxu24.com axar.az'a istinadən xəbər verir ki, bunu Ermənistanın Respublikaçılar Partiyasının rəsmi nümayəndəsi Edvard Şarmazanov deyib. 44 günlük müharibə boyunca hökumət xalqı aldatdı. O 100%-lik saxta informasiya verdi. İravan ateş açmayan silahlar, raketi olmayan təyyarələr aldı. Nikol Paşinyan isə onun qarşısında selfie etdi. İlham Əliyev Paşinyanın gözündeki qorxunu tuttu. Paşinyan indi Əliyeva heç nə deyə bilmir. Onun bunun üçün cəsarəti yoxdur. Beynəlxalq məhkəmələrdə artıq Ermənistanın Azərbaycana ödəməli olduğu 50 milyard dollardan bəhs edilir. Nikol yenə danışıqlara gidib deyəcək ki, bizdə 50 milyard olmadığına görə Zəngəzuru sizə veririk deyə o bildirib. Ermənistanın baş naziri Nikol Paşinyanın xanımı Anna Akopyanın ölkənin siyasi həyatına fəal müdaxiləsi erməni ictimaiyyəti tərəfindən bir mənalı qarşılanmır. Yeni Sabah.az xəbər verir ki, erməni mediası hətta onun sosialist diktatorların xanımları ilə müqayisə edir. Sputnik Armeniya yazır ki, Anna Akopyanın adının siyasi proseslərdə hallandırılması Paşinyanın qərarlar verərkən ona nəzər salması ilə əlaqələndirilir. Sayt tarixdə belə nümunələrin çox olduğunu yazaraq bəzilərini təqdim edib. Yelena Çauşevski Rumuniya prezidenti Nikolay Çauşevskinin xanımı. O həm də baş nazirin müavini, siyasi büronun üzvü Rumuniya Rumuniya İlimlər Akademiyasının rəhbəri və ölkənin ən iri kimya şirkətinin rəhbəri idi. Yovanko Broz, Yugoslaviya prezidenti Josif Broz Tito'nun xanımı. Rəsmi vəzifəsi olmasa da 11 nazirdən 10-unu qovub. Yovanko Broz'un fəaliyyəti ölkə onun davranışına həsr olunmuş 59 müşavirə keçirilməsinə səbəb olub. İş o yerə çatmışdı ki, 1974-cü ildə əri Tito yoldaş Yovankanın işinin araşdırılması üçün xüsusi komissiya yaradıb. Məlumat üçün deyək ki, Yelena Çauşevski güllələnib. Yovanka Broz isə həyatının 25 ilini ev dustaqlığında keçirib. Erməni mediasının Anna Akopyanı bu xanımlarla müqayisə etməsi başnazirin həyat yoldaşına incə mesaj da sayıla bilər. Nəzər almaq lazımdır ki, Rusiyanın media layihəsi olan Sputnik agentliyinin rəhbəri erməni əsilli Margarita Simonyan Paşinyan hakimiyyətinin qatı əleyhdarlarından hesab edilir. Dağlıq Qarabağda həm Yerevan, həm də Bakının maraqlarını nəzərə alan nizamlanma üçün yeni şərait yaranır. Yeni Sabah.az xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin deyib. Vəziyyət ümumilikdə sabitləşir. Rusiya sülh məramlı kontingenti atəşkəsə əməl olunmasına nəzarət edir, mülki şəxslərin təhlükəsizliyini təmin edir. Evlərinə qaydan qaçqınları və humanitar yükləri müşahidə edir, deyə o əlavə edib.
Dağlıq Qarabağda 44 günlük müharibə zamanı Ermənistanda hakim Mənim Addımım partiyasının bir sıra deputatı və digər vəzifəli şəxslər ABŞ səfirliyinə viza almaq üçün müraciət edib. Yeni Sabah.az xəbər verir ki, bu barədə erməni kivləri yazır. Viza üçün müraciət edənlərin şəxsiyyətləri açıqlanmasa da onların böyük əksəriyyətinə viza verilməsindən imtina edildiyi deyilir. Analoji müraciətlərin Avropa səfirliklərinə də edildiyi bildirilib. Xəbər verdiyimiz kimi, Azərbaycan Tibb Universitetinin dosenti tanınmış həkim Rəşid Mahmudov Dövlət Təhlükəsizliyi Xidmətinə müraciət edib. Müraciət sosial şəbəkələrdə Mahmudovun adından müəyyən xoşa gəlməz saxta fikirlərin tirajlanması ilə əlaqədardır. Məsələ ilə bağlı Yeni Sabah.az-a danışan Rəşid Mahmudov adından yayılan məlumatlardan bezdiyini söyləyib. Mən artıq cana doymuşam, adımdan elə biabırçı şeylər yazırlar ki, özüm utanıram. İnanın, mənim leksikonumda heç elə sözlər yoxdur, mən heç o tərzdə yaza da bilmirəm. Ümumiyyətlə, sosial şəbəkələrdən istifadə etmirəm. Onlar aranı qızışdırırlar, ölkəni dağıdırlar, kişi deyirlər. Çox xahiş edirəm ki, bu məsələ ilə məşğul olsunlar. Mən daha dözə bilmirəm. Gündə onların yazdıqlarına reaksiya verməliyəm. Dəfələrlə səslənmişəm ki, mən ağzımdan çıxan hər sözə görə cavab verməli oluram. Adımdan bu saxta məlumatları yayanlar kimdir axı? Onlar mütləq tapılmalıdır, cəzalandırılmalıdır. Hələ ki, Dövlət Təhlükəsizlik Xidməti ...dinden bir cevap gelmeyip. Kəlbəcər rayonu 9 noyabr 3 tərəfli razılaşmasına əsasən bir neçə saat sonra noyabrın 25-i saat 00:00-dan etibarən düşmən tərəfindən boşaldılmalı və Azərbaycan nəzarəti altına keçməlidir. Hazırda Kəlbəcərin işğalından sonra orada qanunsuz yaşayan mülki işğalçılar və düşmən ordusunun qalıqları rayonu tərk etməkdədir. Kəlbəcərdə dolaşan və ermənilərin evləri, infrastrukturu yandırıb bu torpaqları necə tərk etdikləri haqqda reportajlar hazırlayıb. Amerikalı jurnalist blogger Patrick Lancaster Ermənistan ordusunun kəşfiyyat batalyonunun kazarmasını necə boşaltmasından bəhs edir. Bu həmin jurnalistdir ki, müharibə başlayandan bəri Qarabağda dolaşır və ermənilərin dırnaqarası əzab çəkdikləri barədə reportajlar hazırlayıb YouTube kanalında yayır. O, hərbi əməliyyatların dayandırılmasından əvvəl Amerikaya geri dönsə də görünür, sonradan ermənilərin verdikləri iyanə hesabına yenidən Qarabağa dönüb. Bu dəfə erməni əhalisinin öz evlərini tərk etməyə məcbur olduqları barədə reportajlar hazırlamaqla məşğuldur. Başqa sözlə, bu Amerikalı Qarabağdan Azərbaycan əleyhinə qızışdırıcı, təxribat mahiyyətli reportajlar hazırlayıb yayan Rusiyalı jurnalist Var Gonzo layihəsinin müəllifi Azərbaycan hüquq mühafizə orqanlarının barəsində cinayət işi qaldırıb axtarışa verdiyi Semyon Pegovun oxşarıdır. Amma nədənsə Azərbaycan hüquq mühafizə orqanları hələ ki Lancasterin fəaliyyətinə diqqət yetirmirlər. Hərçənd onun reportajlarında düşmənin fəaliyyətləri və işğal etdiyi ərazilərdən çəkilərkən nələr töylətdiyi haqda faktları da görmək mümkündür. Beləliklə, Amerikalı jurnalist bu dəfə Kəlbəcərdə düşmənin kəşfiyyat batalyonunun qarşısında dayanıb və erməni hərbiçilərinin öz kazarmalarını necə boşaldıb, əşyaları maşına yüklədiyini nümayiş etdirir. Batalyonun komandiri kapitan Varkis Bagdasaryan deyir ki, onlara Kəlbəcəri tərk etmək üçün noyabrın 25-inədək vaxt veriblər, ona görə də İndi kazarmanı boşaldırlar. O, müharibənin necə başladığını danışır. Deyir ki, sentyabrın 27-sində Azərbaycan ordusu bütün silahlardan, o cümlədən təyyarələrdən, artilleriyadan, raketlərdən istifadə edərək Ermənistan ordusunun bazalarını vurmağa başladı. Kadrlardan görünür ki, həmin batalyonda ordumuzun zərbələrinin təsiri altına düşüb, amma bina əsasən salamatdır. Düşmən əsgərləri isə sökülüb daşınması mümkün olan hər şeyi söküblər. Özünün dediyi kimi 6 il yarımdır Kəlbəcərdə xidmət etdiyini deyən Bagdasaryan nə vaxtsa yenə müharibə olacağına da inanır.
Noyabrın 16-sında Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevanın işğaldan azad edilmiş Füzuli və Cənub rayonlarına səfəri zamanı Qarabağımızın tacı olan Şuşa şəhərinə qədər uzanacaq yeni avtomobil yolunun təməl qoyma mərasimindən dərhal sonra layihənin icrasına start verilib. Yeni Sabah.az bildirir ki, dövlət başçısının sərəncam və tapşırığına əsasən Şuşamızın ümumilikdə Qarabağımızın gələcək inkişaf perspektivləri nəzərə alınmaqla hazırlanan Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolunun tikinti layihəsinin uzunluğu 101,5 kilometr, yolun ümumi eni isə 37,7 metr təşkil edəcək. Hazırda inşaat norma və qaydalarının tələblərinə əsasən layihə boyu torpaq işləri görülür. Belə ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında xüsusi texnika istifadə olunmaqla yolun genişləndirilərək profilə salınması, həmçinin yeni yol yatağının inşası işləri aparılır. Bunun üçün əraziyə lazımi sayda qüvvə cəlb edilib. Yeni avtomobil yolunun inşasının tərtib olunmuş qrafika uyğun qısa müddət ərzində yekunlaşdırılması üçün layihə bir neçə hissəyə bölünəcək. Bununla əlaqədar olaraq tikinti işlərinə çətin relyefə malik olan ərazilərdə avtomobil yollarının inşası ilə bağlı təcrübəyə malik yerli və xarici şirkətlərin cəlb olunması prosesi həyata keçirilir. Məşhur rusiyalı politoloq Sergey Kurginyan Ermənistanın baş naziri Nikol Paşinyanı sərt tənqid edib. Yeni Sabah.az xəbər verir ki, politoloq Paşinyanı üzərinə düşən vəzifəyə laqeyd yanaşmaqda, Ermənistanın hərbi əməliyyatlarını sabotaj etməkdə və Dağlıq Qarabağ xalqına xəyanət etməkdə suçlayıb. Paşinyan Dağlıq Qarabağı təslim etmək üçün baş nazir təyin edilib deyən Kurginyan əlavə edib ki, Paşinyan qərbin maraqlarından çıxış edərək atəşkəs sazişinin imzalanmasından əvvəl ordunu Dağlıq Qarabağın açar şəhəri olan Şuşadan çıxarıb. Paşinyanı hakimiyyətdə saxlasaq Ermənistanda qazandığımız hər şeyi məhv edəcək. Onun hakimiyyətdə qalması Ermənistanı NATO-ya təhvil vermək deməkdir. Kurginyan əlavə edib ki, indi əsas vəzifə Paşinyanı hakimiyyətdən kənarlaşdırmaqdır. Politoloq Paşinyanın devrilməsi nəticəsində millətçilərin və digər xoşa gəlməz siyasi qüvvələrin önə çıxa biləcəyi təhlükəsinə cavab olaraq deyib ki, istənilən alternativ Paşinyan hakimiyyətinin davam etməsindən daha yaxşıdır. Burada Rusiya üçün Paşinyanın özündən başqa hansısa qəbahət yoxdur. Paşinyan getməlidir, bir vaxtlar deyildiyi kimi Karfagen məhv edilməlidir. Son günlər Azərbaycanda koronavirusa yoluxma rekord həddə çatıb. Yoluxmaların artması ölüm sayının da çoxalmasına səbəb olur. Əsas yoluxma mənbəsi isə ictimai nəqliyyat hesab olunur. Avtobuslarda sıxlığın aradan qaldırılması üçün iş saatları azaldılırmı? Yeni Sabah xəbər verir ki, bununla bağlı son xəbər nöqtəzə danışan Profesor Adil Qeybulla bildirib ki, bizdə tətbiq olunan karantin qaydaları dünya ilə müqayisədə daha yumşaqdır. Bəzi ölkələrdə daha sərt tədbirlər görülür. Bu koronavirusun ikinci dalğası olduğu üçün bütün dünyada icra olunur. Əlavə yoluxma potensialının qarşısını almaq üçün müəyyən tədbirlərin görülməsi vacibdir. Bu tədbirlərdən biri də avtobuslarda sıxlığın aradan qaldırılması üçün iş saatının dəyişdirilməsi və qısaldılmasıdır. Əslində mənim fikrim fərqlidir. Mən düşünürəm ki, biz kollektiv immunitetə doğru gedirik. Yoluxma həddindən çoxdur. Elan olunan rəqəmlər yalnız müraciət edən qeydiyyatdan keçən xəstələrdir. Amma realda xəstə sayı bundan qat-baqat çoxdur. 70%-ə qədər insanların xəstələnməsi kifayətdir ki, kollektiv immunitet yaransın. Təxminən biz buna doğru gedirik. Yoluxma mənbəyi avtobuslardır. Avtobuslarda qayda qanun yaratmaq mümkün olmadı. Beynəlxalq Nəqliyyat Agentliyinə də bunu başa salmaq mümkün deyil. Onlar bütün güclərini avtobuslarda qayda qanun yaratmağa yönəltməli idilər. Düşüb küçələrdə maşınları çəkməkdənsə bütün güclərini buna həsr etməlidirlər. Yoluxmanı azaltmaq üçün tənzimləmənin müxtəlif yolları var. Avtobusların sayını artırmaq, iş rejimini dəyişmək lazımdır. Ən önəmlisi, sıxlıq daha çox harda yaranırsa, orada avtobusların sayını artırmaq olardı.